Mehriban, başlayaq dərsimizə. Natural ədədlər nəyə deyilir? Natural ədədlər 1-dən 9-a qədər olan ədədlərə natural ədədlər. Ən böyük natural ədədimiz neçədir? 9. 9-dur. Toplamanın komponentlərini də görək. Toplamın cəm. Məçul toplamını tapmaq üçün nə etmək lazımdır? Məçul toplamını tapmaq üçün cəmlərin məlum toplamını tutmaq lazımdır. Çıxmanın komponentlərini deyək. Azalan, çıxılan, fərq. Azalanı tapmaq üçün nə etmək lazımdır? Azalanı tapmaq üçün fərqin üzərinə çıxılanı gəlmək lazımdır. Çıxılanı tapmaq üçün? Azalanla fərqi çıxmaq lazımdır. Gəlmək fəyə. Toplama əməlinə aid bir dənə misal yaz. Adlandır. Birinci toplanan. Birinci toplanan, ikinci toplanan cəm. Cəm isə 78-dir, düzdür. Təsənə mən bir misal edəm. Kifayəti göstər. Bir dənə çıxma məlumatı bir misal olsa. Çıxılanı tap, Mehriban. Tək və cüt ədədlər nəyə deyilir? Tək ədədlər 2-yə bölünməyənlər, cüt ədədlər isə 2-yə bölünməyənlər deyilir. Sonu hansı ədədlərindən bütün ədədlərimiz cüt ədədlərdir? 2, 6, 8, 4, 6, 8. Bəs hansı ədədlərindən bütün ədədlərimiz tək ədədlərdir? 1, 3, 5, 7, 9. Aha, yaxşı. Mehriban, ən kiçik, ən böyük bir rəqəmli cüt ədəd hansıdır? Ən böyük bir rəqəmli cüt ədəd 8. Ən böyük 2 rəqəmli cüt ədəd hansıdır? 2 rəqəmli cüt ədəd, ən böyük. 98. Ən böyük 2 rəqəmli tək ədəd? Ən böyük 2 rəqəmli tək ədəd 2 rəqəmli tək ədədimiz hansıdır? Yəni, ən böyük 2 rəqəmli ədədimiz hansıdır? 99. Deməli, ən böyük 2 rəqəmli tək ədədimiz də 99-dur. Ən kiçiyi bəs? 2 rəqəmli tək ədədimiz. Ən kiçiyi 11. Bəs rəqəmləri müxtəlif olan ən böyük 2 rəqəmli ədədimiz hansıdır? 98. Bəli, 98. Yüzlük kvadrat cədvəldə 28-in yuxarı qonşusu hansıdır? 28-in yuxarı qonşusu hansıdır? Sol qonşusu? Sağ qonşusu? Aşağıdakı qonşu hansı olacaq? 38. Aferin. Mehriban, 28-dən başlayaraq 2-2 arxaya sahib bir dənə. 2-2 arxaya. 28, 28, 26, 24, 22, 20. Aferin. Bəs.
Bir saat kalmaz. Neçə saatdan ibarət 24. Bir saatımız neçə dəqiqədir? 60. Bir dəqiqəmiz neçə saniyədir? Bir dəqiqəmiz 60 saniyədir. Aferin. Bəs yarım saatımız neçə dəqiqədir? 30. Aferin. Lövhəni sil mənə açıq bıçaq çəkilən. Göstər bıçağını. Açıq bıçaq neçə dərəcədən ibarət olur? 180. Düz bıçaq göstər bir dənə. Səliqəli çək. Düz bıçağımız deməli 90 dərəcədən ibarət olur. Kör bıçaq nəyə deyil bu məqba? Kör bıçaq. Aha. Kör bıçaq 90 dərəcədən böyükdür. Aferin. İti bıçaq isə? İti bıçaq 90 dərəcədən kiçik. 90 dərəcədən kiçik olur. Lövhəni sil, zəhmət olmasa. Parça nəyə deyilir? Parça... Aha, nəyə deyilir parça? Parça iki nöqtənin birləşməsindən yarın. İki nöqtəni birləşdirən düz xəttə nə deyilir? Parça. Parça deyilir. Bəs şua nə deyilir, Mervan? Şuanın başlanğıcı var, sonu isə yoxdur. Aferin. Bəs düz xətt çəkməyə bir dənə? Düz xətt nə deyilir? Nə başlanğıcı, nə də sonu var. Düz xəttin isə nə başlanğıcı var, nə də sonu var. Bir dənə koordinat misalisi çək mənə zəhmət olmasa. Bir dənə tapşırıq verəcəm. İki addım sağda. Üç addım yuxarıda. Hansı koordinat nöqtələrlə birləşirlər? Üç addım isə üç yuxarıda. Birləşdir. Sildə tam. Mehriban, oraya 3 desimetr, 20 santimetr. Ha, bir dəmə sən. Üstə gəl, 20 santimetr. Bərabər qoy, bərabər qoy. Sonra aşağıdan yaz. 2 metr. 40 santimetr. 2 metr, 4 desimetr. 3'ün de santimetre çeviriyorum. İki metre neçə santimetrdi? Üstünde de 40 santimetre geldi. 4 40 santimetre neçə santimetre gedəcək cəmi? 200 də gəlsin 40. Yaz. Yaz da bilirsən də mən edəyəm misən? Aferin. Fəzat fiqurlarımız hansılardır? Fəza fiqurları, kub, silindir, konus,
piramida, çürə. Aferin. Mənə həndəsi figurlar saya bilərsən? Həndəsi figurlar, üç bucaq, kvadrat, üç bucaq, kvadrat, dörd bucaqlı, romb. Dörd tərəfi olan figurlarımızı say. Dörd tərəfi olan kvadrat, kvadrat, romb. Düz bucaklı. Heç bir tərəfi olmayan. Heç bir tərəfi və heç bir bucağı olmayan figurlar hansılardır? Oval və dairədir. Aferin. Vurma cədvəlindən suallar verək. 6 dəfə 7. 42. 7 dəfə 6. 42. 5 dəfə 7. 5 dəfə 35. 7 dəfə 5. 6 ve 4. 24. 7 defa 6. 42. 6 defa 8. 48. 4 defa 5. 4 defa 5. 20. 8 vur 9. 72. 8 vur 5. 8 vur 5 40. 6 vur 9. 6 vur 9. 9 daha 6. 50. 54. 54. Vuruqların yerini dəyişəndə hasil dəyişir, Mehriban? Dəyişir. Xeyr, hasil dəyişməz. Neçə dən fəsil var? 4. Bir fəsil neçə aydır? Sen ne sayımız var? Cemi 12. Bir saatte ne dakika var? 60. İçimde tuttuğum ədəd 35'den 1 onluk çox, 2 təklik azdır. Fikrimde tuttuğum ədəd hansıdır? Mehriban mağazadan bir kitab aldı. Bu kitaba 5 manat pul ödədi. Satıcı ona 1.50 qəpiklik 3.20 qəpik 2.10 qəpik geri qaytardı. Kitabın qiyməti neçədir? 3.10 qəpik geri qaytardı. Kitabın qiyməti neçədir? 5 manat pul ödəmişdim. Beş manat verdim, bunları geri qaytardılar. Sənə kitabın qiymətini tap. Aha. 2 manat. Diqqət ol biraz. 3 manat 70 qəpik. Aferin. Kvadratla cücağın fərqi nədir? Kvadratla 3 bucaq. Düz bucaqlı. Düz bucaqlı. Kvadratın hər tərəfi bir-birinə bərabərdir. Amma düz bucaqlının qarşı tərəfləri bir-birinə bərabərdir. Hatanın 36. Oğlun 12 yaşı var. Beş ildən sonra onlar arasındakı yaşın fərqi
en büyük çirkinliği ədədlər. Nə qədərinizə var ki, siz olacaq? 5 ildən sonra onlar arasındakı yaşın fərqi. Tutuyor neçə?